Hadi qardaş, mən də sizi təbrik edirəm. Allah toyunuzu mübarək eləsin, başacan eləsin dedi. Bilə ucalsınlar, qocalsınlar, bacalsınlar. Bir kərəm köşkə alasıyla. Ya. Məhəbbət boylarımızın mükəmməl bir qolu olan, yəni əsli və kərəm dəstanının bir nümayəndəsi, Xan əslinin dilincə xitabən Leyli adlı müsəlman qızına dediyi qoşmadan ibarətdir. Sana kalı değil lazım Leyli Leyli görsen ey Kerem Hala de gelsin ölürüm Hay ölürüm Hay Canım Leyli, gözüm Leyli, al Leyli. Leyli görsən Kərəm xana de gəlsin. Bircə sana qalıb illacım Leyli. Leyli görsən Kərəm xana de gəlsin. Xan əsli məcburan o qarar gecəsi köçəndə dedi Xan əsli Tutalım ki, mən Kərəmi gördüm, necə tanıyım mən onu? Əsli cavab verir. Sağ olun. Harda görsən tanıyarsan sən onu Oddan köynəy var əl oydan donu Əl səhmərəm səndən qiyamət günü Leyli görsən Kərəm xana de gəlsin Müzik
Xan əsli, Kərəmi gördüm, tanıyım və məqsəd məramızı bilmirəm axı. Gədi əsli deyərək, mənim dərdim dəhridir, gələrək, mən səhdiyim xan Kərəmin qəhridir, ay balam, ay balam, ay balayək. Cəhliyimiz ey Qeysaranın şəhridir, Leyli görsən ey Kərəm xana de gəlsin. Çok sağ ol.